Ötən gecə saat 20 radələrində Bakı-Qazax avtomagistralının 463-cü kilometrliyində Qazax rayonu ərazisində ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Anar Novruzovun idarə etdiyi Mercedes-Benz markalı avtomobillə Qazax rayonu Köçələr kənd sakini Məhəmməd Əhmədovun idarə etdiyi Vaz 21011 markalı avtomobil toqquşub. Avtoqazan nəticəsində bir nəfər ölüb, 3 nəfər isə yaralanıb. Novruzov Anar Zavad oğlunun idarə etdiyi Mercedes-Benz markalı 99 DM 935 dövlət qeydiyyat nişanlı avtomobillə Qazax rayonu Köçələr kənd sakini Əhmədov Məhəmməd Dağçı oğlunun idarə etdiyi Vaz 21011 markalı 33 BD 202 dövlət qeydiyyat nişanlı avtomobillə toqquşmuşdur. Toqquşma nəticəsində Vaz 21011 markalı avtomobildə sərnişin olan Qazax rayonu Köçələr kənd sakini Əliyev İbrahim Raykom oğlu almış olduğu xəsarətlərdən hadisə yerində ölmüşdür. Hadisə nəticəsində hər iki avtomaşının sürücüsü yaralanıb. Mercedesdə olan 8 yaşlı uşaq isə qəzadan yüngül dərəcəli bədən xəsarətləri ilə qurtula bilib. Yaralılar Qazax rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həmin hadisə nəticəsində 2 nəfər Novruzov Anar Cavadoğlu 1978-ci il təvəllüdü və onun oğlu Novruzov Ayxan Anar oğlu 2004-cü il təvəllüdü. Hər ikisi ambulator müalicə almış, yüngül xəsarətlə evə buraxılmışdır. Qazax rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinin növbətçi həkimi Gülər Vəkilovanın sözlərinə görə, hazırda vəziyyəti ağır olan Məhəmməd Əhmədovun müalicəsi davam etdirilir. Qeyd edək ki, hadisənin dəqiq baş vermə səbəbləri təyin olunan avtotexniki ekspertizanın nəticələrindən sonra müəyyən olunacaq. Aymir İsmayılqızı, TTV Qazax.